Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Qətl törətməkdə təqsirləndirilən meyxanaçı Rəşad Əmirovun barəsində seçilmiş həbs qəti imkan tədbirinin uzadılması ilə bağlı məhkəməyə təqdimat verilib. Biqaz xəbər verir ki, bu barədə reporta Rəşad Dağlının yaxınları bildirib. Qeyd edilib ki, təqdimat prokurorluq tərəfindən Qaradağ rayon məhkəməsinə təqdim edilib. Xatırladaq ki, qətl hadisəsi ötən il noyabrın 9-u saat 05 radələrində Qaradağ rayonu ərazisində qeydə alınıb. Belə ki, 1979-cu il təvəllüdlü İskəndər Mehdiyev çoxsaylı bıçaq xəsarətləri ilə qətlə yetirilib. Faktla bağlı Qaradağ rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Hadisə ilə bağlı İskəndər Mehdiyevin tanışı 1984-cü il təvəllüdlü Rəşad Əmirov istintaqa cəlb edilib. Qaradağ rayon məhkəməsinin qərarı ilə onun barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Hadisənin şəxsi münasibətlər zəminində baş verdiyi bildirilir.